Hamıya salam dostlar, kanalıma hoş geldiniz. Bu ay biraz payızı, biraz da məktəbi, şagird olduğumuzu və yaxud da tələbə olduğumuzu xatırladır. Ona görə də istəyirdim ki, bu videoda tələbələr, şagirdlər və yaxud da adi insanlar üçün belə deyək, faydalı ola biləcək saytlar və proqramlardan danışacağım. Başlayaq. Deməli, birinci proqram və yaxud da sayt edX proqramdır ki, bunu məncə artıq çoxunuz bilir. Əsas da pandemiya dönəmində koronaya görə evdə olduğumuz müddət ərzində bu proqram populyarlaşdı, çox yayıldı, yəni çox insan tərəfindən istifadə olundu. Elə həmin dönəmdə əsasən 2020-ci ildə edX-də olan bir çox kurslar pulsuz təklif olundu tələbələrə, yəni və yaxud da öyrənmək istəyən insanlara. Bir çoxunuz bilirsiniz, amma bilməyənlər üçün deyim. edX dünyanın nüfuzlu ölkələrindən nüfuzlu müəllimlərin və nüfuzlu universitetlərin olduğu bir platformadır. Yəni bu universitetlər, bu müəllimlər burada müəyyən kurslar təklif edirlər və müəyyən dərslər keçirlər. Bu ixtisasından asılı olmayaraq bütün fənlərə, bütün fakültələrə, peşələrə aiddir. Bir şey xatırlayıram ki, mən edX-i çox əvvəldən, yəni korona olmadan əvvəl istifadə edirdim və orada kursun sonunda sertifikatı ödənişsiz əldə edə bilirdik. Böyük ehtimal ki, artıq çox istifadəçisi olduğuna görə çox insan bəlkə də bu kursdan istifadə edib sertifikatı da asanlıqla əldə etdiyinə görə sonda sertifikatı artıq pullu təklif edirlər. Bu sertifikatı əldə etmək üçün də təklif olunan məbləğ təbii ki, az deyil, 100 dollardan yuxarıdır. Mənə elə gəlir ki, əslində bu bir növ yaxşıdır, çünki biz müxtəlif sertifikatlar əldə edə bilərik pulsuz şəkildə, müxtəlif proqramlara qoşulub onlara asanlıqla əldə edə bilərik. Pullu sertifikatsa, deməli, mənə elə gəlir ki, bunun çox böyük önəmi var. Həm proqram, həm də sayt şəklində mövcuddur. Növbəti sayt wolfromalfa.com saytıdır. Bu bir növ texniki ixtisasda təhsil alan tələbələr və yaxud da şagirdlər üçün faydalı bir proqram ola bilər. Amma nəzəri ixtisaslarda, yəni nəzəri fənlərdən təhsil alan tələbələr üçün də faydalı məlumatlar var. Burada əsasən riyaziyyat, fizika, kimya aid düsturlar, üsullar, həllər ən qədərdir doludur. Amma nəzəri məlumatlar qismən Wikipedia xarakteri daşıyır. Burada hər hansı bir tarixi şəxsiyyət, hər hansı bir əsər haqqında müəyyən fikirlər toplanır. Amma bu proqramın ən maraqlı cəhəti ondadır ki, təkcə kimya, fizika və yaxud da ədəbiyyatla sərhədlənmir. Kompakt bir halda bu saytda çox maraqlı məlumatlar əldə edə bilərsiniz. Həm də belə deyək, bir növ sizə bəlkə universitetlərdə, dərslərdə sizə kömək ola bilər. Növbəti proqram Quizlet proqramıdır. Bu, bəlkə bir çox tələbələrə tanışdı bu quiz sözü nədir, nə deməkdir. Deməli, burada bu proqramın içərisində əsasən ingilis dili öyrənmək üçün istifadə etmək mümkündür. Burada bir söz və onun mənasından ibarət kartlar mövcuddur. Bir üzərində sözün özü, arxasında isə sözün mənası yazılır. Siz bu kartları özünüz də sıfırdan hazırlaya bilərsiniz. Həmçinin bu kartları bir çox insanlar da, yəni dostlarınızla da paylaşa bilərsiniz. Yox, əgər siz yaratmaq istəmirsinizsə, hazır kateqoriyalardan, qruplardan və kartlardan istifadə etmək istəyirsinizsə, istədiyiniz söz axtarış hissəsinə yazırsınız və həmin sözün daxil olduğu qruplar, söz topluluğu, söz birləşmələri ortaya çıxır. Gəldik növbəti proqrama. Əslində proqram deyirəm, bunların bir çox saytdır, amma proqramlar da var. xmind.net. Deməli, bu proqram əslində Sherlock izləyənlər üçün tam bir tapıntı olacaq. Çünki burada beyin xəritəsindən əsas söhbət gedir. Amma belə deyək, bu bir növ kateqoriyalarla işləyən insanlar üçün çox faydalı olacaq. Yəni ki, işi bir kateqoriyadan ibarət deyil. Onlar da öz içərisində alt kateqoriyalara bölünürsə, bu beyin xəritələrindən istifadə edə bilərlər. Siz burada hazır qrafikalardan da istifadə edə bilərsiniz və yaxud da özünüz də qrafika yarada bilərsiniz. Əgər evdə printeriniz varsa və yaxud da necəsə siz bunu çap edib istədiyiniz şəkildə istifadə edə bilərsiniz. Məncə bu bir növ hər hansı bir dərsə aid olmasa da, mənimlə gəlir ki, çox faydalı bir vərdişdir. Yarada bilər sizin üçün. Bəlkə mərhəlli şəkildə işlərinizi də yaza bilərsiniz, da bundan sonrası təbii ki sizə aiddir. Burada yaratdığınız xəritələri PDF formada da çıxarda bilərsiniz və dostlarınıza göndərib paylaşa bilərsiniz. Davam edirik. Növbəti sayt Cheatography-dir. Cheat yəni ki hilə deməkdir. Bu az öncəki saytla bir balaca oxşarlıq təşkil edir, amma burada daha çox maraqlı məlumatlar var. Həm texniki, həm də nəzəri fənlərə aid müəyyən qaydalar şəklində, yəni kitabların içərisində həm testlər olurdu, həm də nəzəriyyələr olurdu. Bu da bir növ xüsusiyyəti daşıyır. Yəni ki, siz hər hansı bir fənnin, hər hansı bir kateqoriyasını, yəni hər hansı bir mövzusunu orada hazır nəzəriyyə şəklində əldə edə bilərsiniz. Amma bundan başqa ən maraqlısı da odur ki, burada digər kateqoriyalar da var, yəni sağlamlıq, ev və s. Ev kateqoriyasında içkilər, yeməklər haqqında da əsas qısa məlumatlar var. Məsələn, kofelər hissəsində kofelərin nədən hazırlandığı, tərkibin nə olduğunu filan-filan yazılır. Bəlkə də
siz deyə bilərsiniz ki, hə, bu başqa səhifələrdə və yaxud da sosial şəbəkələrdə tapmaq olar. Amma burada sanki müəyyən bir nəzəriyyə kimi dayanıb orada. Yəni bilirsən ki, məsələn, titoqrafi var, burada filan şeyi tapa bilərsən. Yəni belə deyək, burada bir növ bəsit məlumatlar yer alır. Burada hətta filmlər haqqında da, kitablar haqqında da fikirlər var. Bu da ingilislərin saytı olduğu üçün təbii ki, məlumatlar ingiliscədir. Ona görə də Azərbaycan ədəbiyyatına, bəlkə də Azərbaycan teatrına, kinosuna aid məlumatları bəlkə də tapa bilməzsiniz. Yəni bəlkə də deyəndə tapa bilməzsiniz deməliyik. Yəni ingilisini anlar Azərbaycan ədəbiyyatından. Deməli keçirik növbəti sayta. Bunlar biraz oxşar saytlardır. Təbii ki, türklər demiş, arayüzü sizə hansı rahat olarsa istifadə edə bilərsiniz. Quizlet saytından danışmışdıq. İndi də studyblue.com. Bu saytda əslində hər hansı bir dil öyrənmək üçün yaxşıdır. Bayaq təbii ki, mən sadəcə ingilis dilini dedim, amma bu saytda siz istənilən dildə quizlər yenə yarada bilərsiniz və bu kartlar da önü və arxasında sözün özünü və mənasını yazıb orada müəyyən kateqoriyalar, oyunlar şəklində yaza bilərsiniz. Bu Quizlet saytından oxşar olduğu üçün Quizlet-də dediyim hər bir şey burada aiddir. Və təbii ki, şagirdlər, tələbələr üçün bəlkə də kateqoriyaya tam ayırıb sıxışdırmaq istəməzdim. Bütün insanlar, tələbə olmayanlar belə bu proqramlardan istifadə edə bilər. Səsli kitablardan deməmək təbii ki, bir növ günah olardı. Səsli kitab proqramları çox da ən qədər istədiyiniz sayda tapa bilərsiniz, amma mən Audible saytını siz və yaxud da proqramını da belə deyək sizə məsləhət görərdim. Çünki Audible birbaşa Amazona bağlıdır və təbii ki, pullu kitablar da var. Pulsuz, ödənişsiz kitablar da əldə edə bilərsiniz, amma kitab ixtisarsız şəkildə öz əksini tapır. Növbəti sayta keçirik. Bu sayt interpals.com-dur. Birinci kursda və yaxud da ikinci kursda olanda, yəni 2016-2017-ci ildə tapıb kəşf eləmişdim. Interpals.com dünya ölkələrinə, yəni dünyanın müxtəlif ölkələrindən insanların qoşulduğu bir chat proqramda, amma chat deyəndə sizin ağlınıza elə tanışlıq saytı kimi bir şeylər gəlməsin. Burada əsasən, yəni bu saytın yaradılma məqsədi və məramı müxtəlif ölkələrdə yaşayan insanlarla dostluq münasibətləri qurub müxtəlif dilləri öyrənməkdir. Yəni mən burdan ingilis dilinin writing hissəsini burada çox əyləncəli şəkildə öyrənmişdim. Hətta Braziliyadan, Misirdən, Amsterdamdan, müxtəlif şəhərlərdən dostlar tapmışdım. Interpals sizə dil öyrənməkdə həqiqətən çox kömək olacaq. Bu proqramın ən mükəmməl cəhəti odur ki, məsələn, mən azərbaycanlıyam, alman dili öyrənmək istəyirəm. Bir ingilis Azərbaycan dilini öyrənmək istəyir. Belə dil mübadilələri olur. Fransa deyəndə bizim ağlımıza Paris gəlir. Amerika deyəndə birbaşa New York gəlir, Washington gəlir. Amma bəlkə də həmin ölkələrin daha maraqlı şəhərləri var, daha maraqlı adətləri var. Gizlin o hamının bilmədiyi məqamlar var ki, bunu sadəcə həmin ölkənin vətəndaşı daha yaxşı bilir. Mən hansısa ölkəni araşdıranda həmin ölkənin vətəndaşlarını axtarırdım orada kateqoriya ilə. Həmin proqram sayəsində tanıdım Braziliyada olan bir həkim var idi. Hələ onda korona yox idi. Həmin korona çıxandan sonra biz bir-birimizlə elə hər gün ölkə statistikası haqqında məlumat verirdik ki, hə, bizim ölkədə məsələn bugün 50 yoluxan olub, onda 80 yoluxan filan belə söhbət edirdik. Amma bilmirəm indi o qızın başına nə gəldi, nə oldu, amma yoluxmanın o sürətləndiyi bir dövrdən sonra yeni-yeni başlamışdı. Mart, apreldən sonra o qızın Instagram səhifəsi getdi. Bilmirəm öldü mü, sağdı mı, yaşayır mı, yaşamır mı? O qız getdi tamamilə. Sonra da adını min cür axtardım filan. Yəni bilmirəm öldüsən, ölmüsənsə Allah rəhmət eləsin, qalmısansa bilmirəm heç nə Allah can sağlığı versin. Keçək növbəti proqrama. Bu proqram talktyper.com-dur. Burada səsli şəkildə deyilən mətnləri yazılı hala çevirir. Proqram Azərbaycan dilini dəstəkləmir, dünyanın bir çox dillərini dəstəkləyir. Bunun içərisində də bildiyimiz ingilis dili və türk dili və rus dili var. Hər hansı bir YouTube kanalına baxanda və yaxud da proqrama baxanda müxtəlif saytlardan həmin mətni əldə etmək istəyirsiniz bir növ, amma olmaz. Bu proqram sayəsində siz asanlıqla əldə edə bilərsiniz. Bu dəqiqəyə qədər bəlkə də ilk 4 qrup üçün faydalı ola biləcək proqramlardan danışdım. İndi isə keçək 5-ci qrupa, həmin qrupa aid olan tələbələri maraqlandıracaq proqramlara. Təbii ki, mən bunu heç bir halda qruplaşdırmaq istəməzdim. Başda belə dedim, amma istəyən təbii ki, istifadə edə bilər. Instructables proqram adı. Proqram saytdır bu. Instructables. Ümid edirəm ki, düz dedim. .com. Bu saytın YouTube-u da var idi, amma 4 il öncə son videosunu paylaşıb, təəssüf ki, sizə bir nümunə ilə bunu izah eləmək istəyirəm. Deməli, uşaq vaxtı biz kinderlər alardıq, onun içərisindən müəyyən oyuncaqlar çıxardı. Həmin oyuncağın yanında da bir təlimat vərəqi olardı ki, orada şəkilli izah olardı. Birinci bunu qoy, məsələn, üzərinə bunu qoy, sonra bunu bağla. Bu saytda eynən bu funksiyadır. Siz hər hansı bir şeyi öyrənmək istəyirsinizsə, bu tullantıları lazımlı əşyə
əşya çevirmək olsun və yaxud da rəsim çəkmək olsun, əmək tələb edən digər bir şeylər olsun, bunu mərhəlli şəkildə tam aydın görə bilərsiniz. YouTube kanalında videoların xronometrajı biraz qısadır, amma saytında təlimatlar tam əhatəlidir, tam faydalıdır. Burada foto ilə də, video ilə də bağlı müəyyən maraqlı faydalı olan məlumatlar da var. Aşbazlıqla bağlı çox maraqlı detallar var. Məsələn, hansı yeməyi necə bişirsən, doğrama üsulları falan MasterChef-dəki kimi və yaxud da digər maraqlı məlumatlar burada, yəni peşə yönümlü ixtisaslarda təhsil alan tələbələrin dərslərinə aid materiallar var burada. Keçirik növbəti bir sayta. Mənlə gəlir ki, bütün məktəb şagirdləri, böyük ehtimal tələbələr çox da aid deyil, bu daha çox şagirdlərə aiddir. Məncə bütün şagirdlər proqramistlərə müraciət edərək bu proqramın Azərbaycan dili dəstəkli versiyasının yaradılmasını istəyir. Çünki bu proqram sadəcə bir nöqtəyə basıb saxlamaqla sizə istədiyiniz səhifədə inşa yazır. Yenə deyirəm, təəssüf ki, burada Azərbaycan dili dəstəklənmir, amma ingilis dilində çox möhtəşəm mətnlər yazmaq mümkündür. Burada sadəcə ilk səhifədə yazılmasını istədiyiniz, yəni yazmaq siz yazmırsınız təbii ki, yazılmasını istədiyiniz bir mövzunu ora yerləşdirirsiniz. Həmin mövzunla bağlı sonra bir vərəq açılır. Həmin vərəqdə klaviaturanın üstündə istənilən bir knopkanı basıb saxlayanda artıq yazılar yazılır. Bəlkə də siz deyə bilərsiniz ki, buna aid məlumatlar ən qədərdir, Wikipediyadan tapa bilərik filan-filan, amma bir psixologiya var da, insanın gözünün qabağında yazılması bir növ rahatladır ki, sən ona vaxt ayırdın, orada mətin yazılır, sən ondan istifadə edəcəksən filan-filan. Yəni ki, bu təbii ki, bir psixologiyadır, amma çox möhtəşəmdir. İstədiyiniz qədər, istədiyiniz səhifə yazıla bilər də həmin yazı mətn. Keçdik növbəti proqrama. Universitet vaxtı mənim ən çox xoşuma gələn bir şey dərsi slayt formasında hazırlamaq idi. Bu proqramda elə sırf təqdimat etməyi sevənlər üçündür Slidesco. Bəlkə də çoxlar deyə bilər ki, bu PowerPoint-in oxşarıdır, nə ehtiyac var? O ehtiyac var ki, biz PowerPoint-də sıfırdan bir şey yaradırıq. Yəni orada var, təbii ki, orada da qəliblər var, amma məhdud saydadır. Bu proqramda çox möhtəşəm dizaynda, çox rəngli, fərqli qəliblər mövcuddur. Ola bilər bəlkə də siz slayt hazırlamaq istəyirsiniz, amma bu bir növ sizə yorucu gəlir, hər dəfə bunlarla məşğul olmaq, bir hissəsinə bir bəzək qoymaq filan-filan, amma burada siz hazır qəliblərdən mütləq ki, öz istədiyiniz, xoşunuza gələn, zövqünüzcə olan hər hansı bir dizaynı tapacaqsınız və bundan sonra da dərs danışmağa siz də maraqlı olacaqsınız. Bu qədər, videonun sonuna gəldik. Ümid edirəm ki, sizin üçün faydalı proqramlardan danışmışam. Əgər sizin də bildiyiniz varsa, onları da qeyd edə bilərsiniz. Bir şey də deyim ki, məsələn, Pomodoro texnikası və yaxud da telefonu dondurub o ağac böyüməsi, ağac əkilməsi filan-filan proqramları mən özüm qəsdən bu videoya yerləşdirmədim. Mən də gəlir ki, o proqramlardan çoxunun xəbəri var və çoxu artıq çeynənilib. İstədim ki, heç kəsin eşitmədiyi, çox insanın bilmədiyi bir proqramları burada deyim. Ümid edirəm ki, video xoşunuza gələr. Kanalıma abunə olub videonu bəyənib dostlarınızla paylaşın ki, belə videolar davamlı olsun. Mən də daha digər videolar çəkim. Yəni, onsuz da çəkəcəm inşallah. Yəni, ay nəysə. Növbəti videolarda görüşərik. Hələlik!